Kamil Məhərrəmov vardı Sumqayıt teatrında. Kamil Məhərrəmov kimi aktyor. Onun gözlərinə adam baxanda dayana bilmirdi. Komik aktyoru idi, amma gözlərinə baxanda gözlərindən faciə damırdı. Həmin o aktyor il yarım teatrda işləyən və sonra isə çıxıb gedən Moskvaya aktrisaya əməkdar artist verdilər. Onunla da necə ki oxumadı, o dəqiqədə bağladı, dedi ki, Kamil Məhərrəmov, sənin sonun gəldi. Sonu gəldi. Qurşandı içkiyə, hər adamın iradəsi axı möhkəm olmur. Avtobusda da öldü. 3 gündə qaldı orada meyidi. Yəni mən demək istəyirəm ki, aktyorlar o qədər belə şeylərə görə məhv olublar. Falan kəs yanan yerdə Qaragül niyə öldü? Niyə öldü? Ürəyi partladı, dözə bilmədi. Uşağının yanında, ailəsinin yanında. Evinə o apardığını apara bilmədi. Əməkdar olsa 150 manat maaş alar da maaşının üstünə. Başa düşürsünüz siz?